Abay Kunanbayevin anadan olmasının 175 illiyi münasibətilə Bakının Binəqədi rayonunda onun şərəfinə vurulmuş xatirə lövhəsinin yerini dəyişdirməsilə bağlı aksiya keçirilib. Qazaxstanın ölkəmizdəki səfiri Serjan Abdıkarimov Bakı şəhərindəki küçələrdən birinə Abay Kunanbayevin adının verilməsinə görə Azərbaycan Respublikasının rəhbərliyinə minnətdarlığını bildirib. Qazaxstanlı diplomatlar Abayın doğum günü şərəfinə kiçik bir hədiyyə kimi öz vəsaitləri hesabına Abayın xatirə lövhəsinin yaxınlığında Bakı sakinlərinin istirahət etmələri üçün skameyka qoyub. Abay Kunanbayevin şərəfinə 2011-ci ildə vurulmuş xatirə lövhəsinin əvvəlki yerində təmir işləri aparılması və yaxınlıqdakı binanın sökülməsi planlaşdırılması ilə əlaqədar xatirə lövhəsinin yeri dəyişdirilib. Sevda Cəfərova, Hümbət Məmmədov, Azərtac.